Mənim yanımda özünü göstərirdi. Ötən gün Xəzər TV-də yayımlanan 5x5 verilişində maraqlı anlar yaşanıb. Verilişin qonaqları müğənnilər Manav Ağayev və Ülviyə Namazova olub. Manav toyda başlarına gələn bir hadisədən danışıb. Toyda oturmuşduq. Bir kişi bizim masaya yaxınlaşdı. Ülviyyə 5000 dollar təklif etdi ki, gəl bizim masada otur. Mənim yanımda özünü göstərirdi. Sağ olsun, Ülviyyə elə sifət göstərdi ki, dedim sənə halal olsun. Proqramdan söz gedən görüntüləri sizə təqdim edirik.